Mən heç vaxt onlayn nəsə alış-veriş şəxsən özüm eləməmişəm. Yəni mənim dostlarım kimi heç başım çıxmır. Çünki orada elə bir proses çox uzundur, çox qəlizdir. Amma belə sənin kimi hərdən eşidirəm ki, deyirlər bağlamam gecikdi və ya səhv bağlama gəldi. Gecikməyinə onsuz da gecikmişdi, amma geri qaytarılması məni təəccübləndirdi. Həqiqətən çünki onu 2 aydır gözləyirdim hətta. Hə, 2 aydan çox olar hətta deyərdim. Amma geri qaytarıblar. Görəyim necə olacaq. Ümid edirəm ki, bağlama geri gələr Avasağa. Ümid eləyək, ümid o gəlməlidir. İndi bilmirəm Avasağa bugün neyinəyəcək. Ümumiyyətlə, neyinəmək lazımsa, indi bunu sizə göstərəcəyik. Hər gün yüzlərlə insan xaricdən onlayn şəkildə məhsul sifariş verir. Bu həm alış-verişə vaxt itirməmək, həm də büdcəyə qənaət baxımından daha əlverişlidir. Lakin bəzən arzu olunmaz hallar da baş verir. Belə ki, bağlama ya gecikir, ya da səhv düşür. Bəs bu kimi hallarda nə etmək lazımdır? Onlayn sifariş zamanı vətəndaşların üzləşdikləri problemlərdən biri də məhsulun beynəlxalq izləmə sistemində görünməməsidir. Azərpoçun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Afaq İbrahimova bildirir ki, problemin araşdırılması üçün ilk olaraq məhsulun hansı növ göndərişə daxil olduğunu bilmək lazımdır. Burada iki məqam var. Biz baxmalıyıq ki, sizin sifariş verdiyiniz mal sifarişli poç göndərişidir, yoxsa sadə poç göndərişidir. Belə ki, sifarişli poç göndərişi Universal Poç İttifaqı tərəfindən verilən beynəlxalq izləmə koduna malik olur. Hansı ki, bu kod 13 simvoldan ibarətdir. Sadə poç göndərişləri isə ümumiyyətlə heç bir izləmə koduna malik olmur. Bu sadəcə satıcı şirkət tərəfindən verilən xüsusilə də təkrarlanan sıra sayıları olur və həmin sadə göndərişlərin beynəlxalq sistemdə izlənməsi mümkün olmur. Bəs bağlama itərsə, yaxud məhsul səhv göndərilərsə, bu zaman nə etmək lazımdır? Əgər vətəndaşlar xaricdən mal sifariş verərkən həmin bağlamanın itdiyini və yaxud da gecikdiyini güman eləyirsə, bu zaman bizə 169 çağrı mərkəzi və yaxud da sosial şəbəkə hesablarımızla müraciət edə bilərlər. Bunun əsasında biz həmin göndərişlərin, poç bağlamalarının izlənməsini araşdırıb, təmin edib vətəndaşın sorğusunu cavablandıra bilərik. Malının səhv düşdüyünü, yanlış mal göndərildiyini aşkar eləyirlər. Belə olduğu halda bizimlə birgə bunun araşdırılması təmin olunur və onlar mütləq göndərici şirkətə müraciət etməlidirlər. Xatırladaq ki, sadə poç göndərişləri 60 günə, sifarişli isə 30 günə çatdırılır. Buna səbəb, sifarişli poç göndərişlərinin daha yüksək tarifə malik olmasıdır. Günel Məmmədyarlı, Azər Nağıyev, ATV Səhər.